olmadı kanı. Sefer çaldın bu savaşta sen, Galip adım gezdi cahanı. Uca dağlar boyandı nura. Körpülar nəğmə söyləyir. Yollar boyu açıldı güller, ay yıldızlı bayraklar koşar. Xarı bülbül qalxıbdı təzə tər. Bayram edir cəng ilə susar. İgid əskər ağ olsun özün. Sağ ol desəm alsalar sənə. Azad edib torpaqlarını. Fərəh verdin millətinə. ben bir milletten tarih yazan. Zaferim dillere dastan, dursa karşında bütün cihan. Vermərəm öz torpağından. Ben bir milletten tarih yazan. Şanlı qələbəm çıxmaz yadda. Bir ağızda deyək hər an, yaşasın Azərbaycan. Milletimiz ak yolcusu, hakkınızı dönen değil. Bayrağımız İsrail'idir. Yükseldiyse helal değil. Bu bayrakta ölmez ruhum. Ragil Rafiqoğlu İsmailov 1994-cü il avqustun 16-sında Salyan rayonunun Darkənd kəndində anadan olub. Azərbaycan ordusunun kiçik çavuşu olan Ragil İsmailov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Şuşanın azadlığı uğruna gedən döyüşlərdə savaşır. Ragil İsmailov noyabrın 7-sində Şuşa döyüşləri zamanı şəhid olub. Bu can fəda olsun vətənim, ucalmağa mənə qanad verənim. Şəhid olun, parçalansın bədənim, fəxr edim ki, vətən üçün şəhidəm. Gözəl yurdum bəzəysən dünyanın, uğrunda çox övladım verdi canın. Bu canım da olsun sənin qurbanın, mənə həyat verən üçün şəhidəm. Övladların düşmənindən öc alır, bayrağımız günü-gündən ucalır. Həsrət bitir Şuşa, Laçın, Xocalı, vüsalına yetən üçün şəhidəm. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-i 12-ci ay 2020-ci il tarixi sərəncamına əsasən Ragil İsmailov ölümündən sonra Vətən uğruna medalı ilə tərtib edildi. Titrək əllərinlə alıb şəklini, ah çəkib bağlama şəhid anası, dizlərin üstünə çöküb belini, sellər tək çağlama şəhid anası. Baxırsan gəldi cığıra izə, buzu otardığı çəmənə düzə, yaralı könlünü hey üzə, dünyanı dağlama şəhid anası. Ruhu ildırımlarda, şimşəklərdədir. Qarabağdan əsən küləklərdədir. Həsrəti ümidli ürəklərdədir. Çox matəm saxlama şəhid anası. Nə deyim, nə yazım, qələmim donur. Ragilin dünyası odlanır, yanır. Sənin dözümündən yağlar sınır. Qara şal bağlama şəhid anası. Ərazilərin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə yetirdiyinə, düşmənin əsas qruplaşdırmaların məhv edilməsi ilə qoşunların döyüş qabiliyyətinin qorunub saxlanılmasında fərqləndiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 18-i 12-ci ay 2020-ci il tarixi sərəncamına əsasən Ragil İsmailov ölümündən sonra cəsur döyüşçü medalı ilə tərtib edildi. Sinəsini düşmənə sipər edənlər, qorxmadı ömrünü itirəcəkdir. Bizə künclərdən qalan rəsimlər, ürəyi sızladan nəğmə oxuyur. Yaxınıq an qədər uzaqlıqlara, uzaqlar bizlərə əl eləyirlər. Biz məzar üstünü çiçəkləndirdik, ruhlar da göylərdən gül eləyirlər. Səbrinə şahidəm oğul doğması, bizim də yolumuz ölümdən keçir. Həyat insanlara film səhnəsi, şəhidlik ən gözəl ölümdən keçir.
Yaz gəlir, yenə gözüm yaşlıdır. Neçə şəhid verdim ağladım. Soruşmayın, niyə gözün yaşlıdır? Mən şəhidimə laylay dedim ağladım. Qurban olum sizdə olan qeyrətə, öz canını qurban verən millətə. Sizə qıyan düşmən gəlsin lənətə, göz yaşımı sildim ağladım. Sizin kimi vətən sevən görmədim, göz qırpmadan candan keçən görmədim, torpağına canım deyən görmədim, bugün sizi vətən bildim ağladım. Neçə insanlar qaldı oğulsuz, uşaqlar da oldu arxa dayaqsız, çoxlar qaldı həyat deyarsız, ən uzağa zirvəyə qalxdı şəhidlər. Analar hər dəqiqə fərəd etdilər, hər gün, hər gecə xəyal etdilər, hər səhər oğlunu, yolunu gözləyər, bəlkə də bir gündələr dedilər. Yoxluğun bilinir, yerin görünür, sənin üçün darıxmışam mən əmi. İnanmazdım belə tez tərk edəsən, nə yaman çətindir, sənsizlik əmi. Yansın qara torpaq, ağzı qurusun, səni bizdən alıb apardı getdin. Loğmanlar yaranan məhlam olmadı, dünyadan yaralı köç etdin əmi. 30 il vətən həsrəti çəkdik, alındı Şuşa, alındı əmi. Sevindik birlikdə, köç edərdik biz, sevincimiz qaldı ürəkdə əmi. Gedişim bizləri yandırıb yaxdı, qardaşının boynu küçük qaldı. Yoxluğuna heç alışmayıb atam, yatmayır gecələr ağlayır əmi. Nə yaman çətin imiş, sənsizlik əmi. Geri dönməyəcək gedən oğullar, dayaqsız qalacaq atasız qızlar. Ümidsiz analar ağlar sızlayar, bu dünya onlar üçün əl çatmaz qalar. Bir ömrə sığmazdır bu 44 gün. Oğul yoxdursa axırına necə gülsün? Amansız yağılma xuda öldürsün, görək onların da çırağı sönsün.